yolu, kardeşler, Şamaxı yolu bağlanıb, yol çöküb, Pereval. Perevaldır da bura. Pereval yol çöküb, kardeş, millet kalıp yolda. Şamaxı İsmayıllı yolu çöküb, bu barədə görüntülər Telegram kanallarında yayılıb. Məsələ ilə bağlı rəsmi açıqlama verilib. Açıqlama da deyilir. Sürücülərin nəzərinə, Muğanlı İsmayıllı istiqamətində tikinti ilə əlaqədar salınmış müvəqqəti xidməti yolda sürüşmələr qeydə alınıb. Sözgedən hissələr üzrə avtonəqliyyat vasitələrinin fasiləsizliyini və təhlükəsizliyini təmin etmək məqsədi ilə gecə saatlarında təmir işləri icra olunacaq. Bu səbəbdən Muğanlıdan İsmayıllı və əks istiqamətdə bir neçə saatlıq avtonəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Qeyd olunan müddət ərzində sürücülərdən alternativ olaraq Bakı-Şamaxı-Yevlax avtomobil yolundan istifadə etmələri tövsiyə olunur. Yarana biləcək müvəqqəti narahatçılığa görə üzr istəyirik deyə məlumatda bildirilib. Yolu, qardaşlar, Şamaxı yolu bağlanıb, yol çöküb, Pereval. Perevaldır da bura. Pereval yol çöküb, qardaş, millət qalıb yolda. Buna baxa kişi, bu boyda Şamaxı-Bakı yolu yol aralanıb, millət qalıb yolda. Ay cəmaat. Gəlin, onu daş-daş yapıyorlar. Bu boyda millət Bakı-Şamaxı yolunda qalıb yolda. Yol çöküb. Buna bakın. Bir təkərə qoyaq, ha? Dəhşət, dəhşət.